Qaxda Gənc İqlim Elçiləri adlı iki günlük konferans baş tutub. Tədbirə müvafiq dövlət qurumlarının nümayəndələri, ekologiya sahəsi üzrə maraqlanan tələbələr qatılıb. Çıxışlarda Azərbaycanın bu il COP29-a ev sahibliyi etməsinin çox mühüm əhəmiyyət daşıdığı vurğulanıb. Ekologiyanın qorunmasının vacibliyi diqqətə çatdırılıb. Ardınca Gənc İqlim Elçiləri adlı konferans haqqında təqdimat olub. Dayanıqlı inkişaf, sağlam dünya və sağlam insanlar üçün gənclərin xidməti, ekologiya və ətraf mühitin mühafizəsi, ekoturizm haqqında COP29 mövzusunda təlimlər keçirilib. Konferansın ikinci günü rayonun tarixi abidələrinə, görməli yerlərinə səfərlər təşkil edilib. Tələbə gənclər Yaşıl Dünya naminə deviz altında Kürmüç çay ərazisində ağac əkmə aksiyasında iştirak ediblər. Bu il Yaşıl Dünya naminə həmrəli il elan edilmişdir və ölkəmizdə böyük tədbirlərdən biri olan ilk dəfə COP29 tədbiri keçiriləcəkdir. Həqiqətən bu bizim üçün qürur verici bir hissdir. Artıq biz qalib ölkənin qalib xalqı olaraq belə böyük beynəlxalq tədbirdə iştirak edəcəyik. Yəni biz də bu tədbirə kömək olaraq bu Gənc İqlim Elçiləri konferansını həyata keçiririk tələbələrimiz üçün. Biz də universitet olaraq və tələbə gənclər təşkilatı olaraq bu layihə üçün çoxdan da artıq hazırlaşırıq. Və bugünkü tədbirin sadəcə yüksək səviyyədə keçməsini istəyirik. Bugün burada iştirak edən gənclərimiz də artıq gənc elçilərdir. Tədbirin adından da göründüyü kimi mən öz adımdan və ittifaq adından onlara uğurlar arz edirəm və iştirakları üçün təşəkkür edirəm. Bu tədbirə gəlməkdən çox böyük zövq aldıq. Zənnimcə hər birimizin borcudur ki, ətraf aləmi, təbiətimizi qoruyaq və illər keçdikcə bunu gənc nəsillərimizə də ötürək.